qoca qaf dağının sehrinə düşüb. Təmiz havasını udmağa gəldim. Səsimiz zirvədə qartal qıyına, şəlalə səsinə qaçmağa gəldim. Dağlara üz tutdum, qaçdım təhlikdən. Bir nəğmə istədim, xallı kəhlikdən, dərədə maraldan, döşdə əlikdən. Şahindən xoş xəbər tutmağa gəldim. Topa bulutları çiynimə yığıb, laləni, nərgizi qoynuma yığıb, yarpızın ətrini beynimə yığıb, baldırğanlı sudan dadmağa gəldim. Şəhərin səsindən, küyündən qaçıb, mazutlu, tüstülü iyindən qaçıb, otların üstündə bir xalı açıb, palıd kölgəsində yatmağa gəldim. Eldar, bu xəyal mı, yoxsa duyğu mu? Ömrün bir qismi mi, görən çoxu mu? Həsrətlə andığım göyçə yuxu mu? Bu gecə qusarda qatmağa gəldim. Həsrətlə andığım göyçə yuxu mu? Bu gecə qusarda qatmağa gəldim. Müəllif Eldar İsmayıl səsləndirdi Sara Göyçəli. Şeir yazılı 21-5-ci 2016-cı ildə.